Hər vaxtınız xeyir, real intervyudasınız. Tarixdə ilk dəfə olaraq Azərbaycan liderinin digər bir dövlətin başçısını Qarabağda qarşılaması, Azərbaycan-Türkiyə arasında müttəfiqlik münasibətləri haqqında bəyanamənin məhz Şuşa-da imzalanması mühüm tarixi hadisə kimi yaddaşlara həkk olundu. Şuşa bəyanaməsi Qars bəyanaməsindən sonra Azərbaycanla Türkiyə arasında müttəfiqlik əlaqələrinin yeni mərhələdə rəsmi şəkildə təsdiq edən sənəddir. Elə bu barədə da danışacağıq studiyamızın qonağı Millət vəkili Naqib Həmzəyevdir. Xoş gəldik Naqib müəllim. Xoş gəldik. Sizə və bütün tamaşaçılarımıza salamlayırıq. E, təşəkkürlər. Naqib müəllim, istəyirəm ki, bu müqavilənin tarixi əhəmiyyətindən danışaq. Ümumiyyətlə iyunun 15-inə təsadüf etməsindən və bunun simvolik məna daşmasından. Buyurun. Piləs kimi 44 illik vətən müharibəsindən sonra Azərbaycan ərazi bütövlüyünü bərpa etdi, işğal altında olan torpaqlarını azad etdi və xatırlayırsınızsa 10 dekabr tarixində Bakıda böyük hərbi parad keçirildi. Və hərbi paradda Türkiyə Respublikasının, Türkiyə Cümhuriyyətinin cumurbaşkanı prezidenti Recep Tayyip Erdoğan da iştirak etdi və ilk dəfə möhtərmcəran prezidentimizlə birlikdə bu qələbə paradını izlədilər və orada Qara Qabağ Azərbaycandır şüarı fonu qarşısında da bir tarixi şəkil çəkilmişdi. Hansı ki bu dünyaya bir mesaj idi. Ancaq həmin vaxtda hələ regionda hansı proseslərin cərayan edəcəyi bəlli deyildi. Hələ Türkiyə və Amerika münasibətlərinin, yeni münasibətlərinin taleyi bəlli deyildi. Ancaq 15 iyun tarixində biz fərqli bir ee tarixi yaşadıq. Çünki həm bizim üçün bu bayram idi onun üçün də. Qurtuluş günü idi. Hə. Ulu öndər Heydər Əliyev tərəfindən əsası qoyulan siyasətin e, uğurla inşaf etdiyini biz hər gün şahid olurduq və möhtərəm cənan prezidentimiz də bu siyasəti uğurla davam etdirdi və ulu öndərimizin vəsiyyəti yerinə yetirildi. Hər kəsin arzusu niyyəti olan Şuşa və Qarabağ xalan azad olmuşdu. Ancaq e, Məs e, NATO zirvəsindən sonra Rəcəb Tayyib hörmətli Rəcəb Tayyib Ərdoğanın Bakiyə gəlməsi Bakıdan birbaşa Füzuli və Şuşa-ya səfər etməsi, orada Şuşa bəyənilməsinin icra olunması isə bu onu deməyə imkan verdi ki, artıq 44 günlük zəfər, vətən müharibəsi və nəticə ətibarı ilə biz burada, regionda sülhü daimi olaraq bərqərar edə bildik. Çünki NATO zirvəsindən sonra Recep Tayyip Erdoğan'ın Bakı'ya gəlməsi o demək idi ki, artıq dünya gücləri bu səfəri dəstəkləyir və bu bəyanaməyə qarşı heç kim çıxmır və xüsusilə də Rusiya prezidenti Putinın adının da qeyd etməsi ki, o da bu prosesi dəstəkləyəcək. Bu o deməkdir ki, artıq bu məsələ tarixdə qaldı. Qarabağ münaqişəsi tarixdə qaldı. Möhtərmcəran prezidentimizin dediyi kimi, biz bu problemi həll edə bilmişik. İndi bizim qarşımıza duran hədəf ərazi bütövlüyümüzü qoruyub saxlamaq, iqtisadi inkişafımıza nail olmaq və regionda altılı platformanı reallaşdırmaqdır. Bu baxımdan da 15 iyun tarixində biz ikiqat bayram yaşadıq və şou bəyanatının imzalanması ilə biz Türkiyə-Azərbaycan münasibətlərinin gəl gələcəyini müəyyənləşdirdik. Azərbaycanın suverenliyini, ərazi bütövlüyünü ömürlük qoruduq, güvənci altına aldıq. Bir sözlə biz artıq bütün gücümüzü iqtisadi inşafa yönəldəcəyik və möhtərəm cənan prezidentimizin rəhbərliyi altında Azərbaycan çox uğurlu və sevinçli günlərini çahidə olacaqdır. Naqif müəllim ümidlə sizə görə Qars bəyannaməsi ilə Şuşa bəyannaməsinin arasındakı fərq nədir? 100 il bundan öncə ə, yenə bizim regionda münaqişə var idi. Yenə də Zəngəzur uğrunda, Naxçıvan uğrunda, Qarabağ uğrunda, Göyçay uğrunda, İrəvan uğrunda döyüşlər gedirdi. Biz həmin vaxtı çox təəssür ötürük ki, İrəvanı qoruya bilmədik. Zəngəzuru da qoruya bilmədik. Zəngəzur iki yerə bölündü. Qərbi Zəngəzur Ermənistana verildi. Şərqi Zəngəzur Azərbaycanın ərazisi xəritəsi içərisində qaldı. Qara Bağı da qoruduq. Naxçıvan isə Qars müqaviləsi vasitəsilə qorundu. Türkiyə qoruya bildi. Ancaq 30 il bundan öncə yenə də eyni proseslər cərəyan edirdi. Naxçıvan təhlükə altında idi. Zəngəzur Ə, Qarabağ təhlükə altındadır. Biz onda ə, ulu öndərin ə, şəxsi liderlik keyfiyyəti və gücü sayəsində Naxçıvanı qoruya bildik ancaq təsdir olsun ki Qara Bağı və Şərqi Zəngəzuru və Kəlbəcəri qoruya bilmədik. Ağdamı qoruya bilmədik. Onlar Qaradağlıq Qara Qab və yed, yeddi ətrafında ki yeddi rayon işğal olundu. Ancaq 30 ildən sonra Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsini və beynəlxalq təşkilatların bütün sənədlərini Azərbaycan dövləti, ali başkomandanımız Rəşadətli ordumuz gerçəkləşdirdi. Biz ərazi bütövlüyümüzü öz gücümüz hesabına, dəmir yumruq hesabına bərpa etdik. Ə e, bugun isə biz e, özünüz də gördüyünüz kimi 100 il bundan qabaq ki problemi e, sanki yenidən həllinə başlamışıq. Biz Şərqi Zəngəzuru Qarabağı işğaldan azad etdik, ərazi bütövlüyümüzü bərpa etdik. İndi isə biz Zəngəzur dəhlizi məsələsini artıq danışırıq. Yəni biz e, bu torpaqlara e, iqtisadi layihələrlə qayıdırıq və Naxçıvanla Azərbaycanı birləşdirəcək bu e, dəhlizin açılmasına artıq nail olacağıq. Çünki həm üçtərəfli bəyanatda var, e, sənəddə var, həmçinin Şuşa bəyanatmasında xüsusi bənd olaraq Zəngəzur dəhlizindən koridorundan e, bəhs edilir. E, bir sözlə Qars müqaviləsi ilə biz əgər Naxçıvanı qoruya bildiksə, biz e, bəyanatıyla bütün Azərbaycanın suverenliyini, ərazi bütövlüyünü qoruya bildik və güvənci altına aldıq və ə, gələcək prospektivlər üçün biz yeni hədəfləri müəyyənləşdirdik. Həmçinin Türkiyə-Azərbaycan münasibətləri artan xətt üzrə inkişaf edir. E, strategiya əməkdaşlığı var idi, qardaşlıq münasibəti var idi. İki dövlət, bir millət deyimi o öndərlərin söylədiyi kimi reallaşırdı. Hər gün biz bir-birimizə daha yaxınlaşırdıq. Artıq e, demək olar ki, sərhədlər şərti məna daşıyır. Çünki bizim vətəndaşlarımız aid şəxsiyyət vəsiqəsi ilə bir-birlərinin bir-birinin ölkəsinə səfər edə bilər və e, bizi bağlayan çoxlu bağlar var e, və şo naməsi bu münasibətlərin möhürü oldu. Şubənamə imzalanması Azərbaycan-Türkiyə münasibətlərinin zirvəsi oldu. Və biz Şuşa'nı Azərbaycanın mədəniyyət paytaxtı kimi qəbul etmişik. Möhtərəm cənab prezidentimizin bununla bağlı sərancamı var. Çox hörmətli Rəcəp Tayyib Ərdoğanın da söylədiyi kimi, gələn ildən Şuşa Türk dünyasının mədəniyyət paytaxtı olacaq və yaxın illərdə isə Şuşa Qaraqay tək Azərbaycanın deyil, Türk dünyasının və dünyanın, dünyanın, regionun turizm mərkəzlərindən birinə çevriləcək. Bu baxımdan da şubənaməsinin çox vacib və önəy li, eee, cəhətləri var ki, biz onu mütləq qeyd etməliyik və xalqımız bunu sevinç içində qarşıladı. Xalqımız sevindi ki, Şoya da ilk rəsmi səfər edən prezident ə başqa bir ölkənin prezidenti məhz Rəcəb Tayyib Ərdoğan oldu və biz ə, türk xalqına, ə, türk rəsmilərinə, ə, hörmətli Rəcəb Tayyib Ərdoğan'a da dərin təşəkkürümüzü bildiririk ki, həm 44 günlük qətən müharibəsində, həmçinin də bu gün bizim cənab prezidentimizi tək qoymadılar, onun yanındadılar, bizim xalqımızla, dövlətimizlə birlikdədildilər və Milli Məclisdə çıxışında da söylədiyi kimi biz dünən də Azərbaycanın yanında idik, bu gün də Azərbaycanın yanındayıq və sabah da Azərbaycanla birlikdə olacağıq. Naqib məlim ümidlə bu Şuşa bəyannaməsi qədər bu sənədin məhz Şuşada imzalanması Azərbaycanın prezidentinin ilk dəfə olaraq digər bir dövlətin liderini orada qarşılamasının da xüsusi əhəmiyyəti var təbii ki. İstəyirəm biraz da bununla bağlı danışaq. Şuşa çox önəmli bir strateji yerdə yerləşir. Pənahalı Xan tərəfindən əsası qoyulan 1750-ci ildə bu şəhər Çox yüksəklikdə yerləşir, oradan demək olar ki bütün bölgəni izləmək olur və alınmaz bir qaladır. Çox təəssüflər olsun ki, 90-cı illərin əvvəllərində şaristəsiz idarəetmə və zəyif e, hökumət e, və bir bir çoxlarının satqınlığı nəticəsində biz Şuşanı demək olar ki, döyüşmədən itirdik. Və bizim hərcən Şuşanı ümumiyyətlə almaq mümkün deyildi. Ala bilməzdilər ermənilər. E, və Şuşanın işğalından sonra isə biz e, acıdıcı olaraq biz digər ərazilərimiz də itirməli olduq və ermənilər bunu həmişə bizim bizə qarşı istifadə edirdilər və öz qəhrəmanlıqlarından danışırdılar. Və gördüyünüz kimi 44 günlük vətən müharibəsi zamanında möhtərəm cənab prezidentimiz dəfələrlə mesaj verirdi ki, şouasız Qarabağ ola bilməz, şouasız Qarabağ mövcud deyil. Və şoua zəfəri də çox önəmli idi, çünki bizim rəşadətli ordumuz əskərlərimiz yüngül silahlarla vurışaraq Şuaya raket atılmaması üçün, Şuanın dağılmaması üçün öz canlarını fəda edərək Şuanı qəhrəmanlıqla azad etdilər. Və Şo zəfərindən sonra özünüz də bilirsiz ki, Ermənlər bir gün sonra kapitulyasiya aktını incəlməyə məcbur oldular. Faktiki olaraq Şuanı almaqla biz artıq bu münaqişənin taleyini həll etmiş olduq və bir güllə atmadan kəlbəcəri, laçını ağdamı da azad etdik. Bu təbii ki, möhtərəm cənab prezidentimizin diplomatik səriştəsi və uğuru idi. Ancaq istənilən halda müharibənin taleyini həm 90-ci illərin əvvəllərində, həm 2020-ci ildə Şuşa həllditdi. Yəni Şuşa çox önəmli bir yer idi, Şuşa bizim üçün müqəddəs yer hesab edilirdi və Şuşanı azad etməklə biz şəhidlərimizin ruhunun şad olmasına da nail ola bildik, ulu öndərimizin vəsiyyəti yerinə yetirdik və bizim üçün əl çatmaz bir qalanı yenidən azad etdik. Və o baxımdan da Şuşada bu bəyanatın imzalanmasının çox tarixi əhəmiyyəti var. Orda özünüz də görürsüz ki, bütün dünyanın gözü Şuşa'da idi. Evet. Bütün dünya Rəcəb Tahir Ərdoğanı və möhtərm cənab prezidentimiz İlham Əliyevi izləyirdilər. Orda yalnız deyilən sözlər deyil həm e, mətbuat konfransındakı arxa fon, həmçinin e, Şuşa da rahat formada iki prezidentin ailəsi ilə birlikdə gəzməsi və Rəcəb Talib Ərdoğanun çox böyük bir nümayəndə heyəti ilə Şuşa gəlməsi dünyaya bir mesajdır ki, artıq e, Şuşa və Qarabağ Azərbaycanındır, regionda Azərbaycan söz sahibidir və Azərbaycan tək deyil, onun yanında e, NATO üzvü olan e, Amerika ilə masada oturub öz şərtlərini diktə edə bilən bir güclü Türkiyə var. Yəni 15 il, 20 il bundan öncəki Türkiyə deyil. Artıq Türkiyə ilə hər kəs barışır, hər kəs Türkiyəni qəbul edir. Bu baxımdan da Şuşa bəyannaməsi və Şuşa səfəri çox önəmli idi və bizim üçün də bir qarant rolunu oynadı. Ermənistandakı revanşist fikirlərlə yaşayan siyasətçiləri və erməni havadarlarına tutarlı bir cavab idi. Artıq özünüz də görürsüz ki, Şuşa səfərindən sonra demək olar ki, bu fikirdə olan siyasətçilər fərqli mesajlar verdilər, Qarabağ məsələsinin artıq bitdiyini söylədilər seçkilərdən sonra Ermənistanın müstəqilliyinin təhlükə altında ola biləcəyi fikirlərini də biz eşitdik. Bir sözlə Ermənistanın tək yeganə çıxış yolu var. Azərbaycanla münasibətlərini yaxşılaşdırmaq, Azərbaycan və Türkiyəyə qarşı ərazi iddialarından el çəkmək, altılı platformaya qoşulmaq və Zəngəzur dəhlizinin işa düşməsi üçün onların da öz tələblərini verməsi. Belə olmayacağı təqdirdə nə Rusiya üçün, nə İran üçün zəif və lazımsız bir Ermənistana ehtiyac yoxdur. O əlavə bir yüktür. Artıq yaxın illərdə biz özümüz də görəcəyik ki, Ermənistan Türkiyə və Azərbaycanla aslı vəziyyətdədir və Türkiyə Azərbaycanla münasibətlərini yaxşılaşdırmaq istəyir. Burada bir məsələni də qeyd etmək istəyirəm. Şuşa bəyannaməsi çox önəmli bəyannamədir. Bizim tarixi zəfərimizdir, bizim diplomatiyamızın zəfəridir. Möhtəram cənab prezidentimizin növbəti diplomatik uğurudur. Və bu uğuru təəssür olsun ki, qəbul etməyən, bu uğura sevinməyən içimizdə bizdən olmayan, sapı bizdən olan baltalar var ə özünü müxalifət adlandıran şəxslər var ki, mən açıq deyim, utanıram. Yəni bundan böyük zəfər ola bilərmi? Yəni 44 günlük vətən müharibəsində bir müddət onlar susdular. Daha sonra qələbənin ə, artıq labid olduğunu, zəfərin bir çalacağımızı görəndən sonra müəyyən fikirlər səsləndirdilər. Ə, sanki xalqla birlikdə olduğunu ə, söyləmək istədilər. Möhtərm cənab prezidentimizi, ə, yəni ə, yumşaq formada təbrik etdilər. Ancaq daha sonra nə oldu? Yenidən onlar fikirlərini dəyişdirirlər. Yenidən... Yenə bəyanatmaya yenidən qoşulurlar. Bəli, bəyanamə 48 Azərbaycan da siyasi dialoq var. Artıq uzun müddətdir ki, ə, siyasi partiyalar həmrəylik nümayiş etdirir. 44 illik vətən müharibəsində ondan hələ 1 il öncə bu partiyalar hamısı bir araya gələrək möhtərəm janab prezidentimizə dəstək bildirdilər. E, müharibə zamanında onlar dəfələrlə dəstəklərini əsirgəmədi. Bütün siyasi partiyalar bir araya gəldilər. Yəni burada ümumi milli məsələlərdə iktidar, müxalifat olmur ə ümummilli maraqlar olur və bu partiyalar bir məqsədlə, bir manaqdan çıxış edərək cənab prezidenti və aparılan siyasəti, ə, aparılan bu müvəffəqiyyətin dəstəklədilər. Ancaq Şo bəyannaməsi də bizim 44 illik vətən müharibəsinin davamıdır. Biz hələ çoxlu bu cür zəfərlərin şahidi olacağıq. Şo bəyannaməsinə sevinməmək Bu tarixi uğuru dəstəkləməmək, Türkü Azərbaycan müttədiqliyinə başqa bir münasibət bəsləmək, bu o deməkdir ki, bunlar həqiqətən də sapı bizdən olan baltalardır və sözdə müxalifətdir. Heç müxalifət də bunları adlandırmaq lazım deyil, çünki bunlar təsir olsun ki, Ermənlilərin yeritdiyi siyasətlə, bunların verdiyi mesajlar, səsləndirdiyi fikirlər üst-üstə düşür və təsir olsun ki, başqa yerdən idarə olunan qüvvələrdir. Bu baxımdan da məncə biz qətiyyən narahat olmamalıyıq. Çünki möhtəram cənab prezidentimiz nəyi, nə vaxt etməyi çox yaxşı bilir. Bunu dəfələrlə bizə sübut edibdi. Hətta sabahlarım Ermənistanda bilirsiz ki, seçkilərdir. Seçkilərdən bir həftə öncə 15 əsri verməklə Ağdamın minalarının xəritəsini almağı da bir tarixi diplomatik gediş idi ki, bu o deməkdir ki, biz səbrlə gözləməliyik. Möhtəlləm cənab prezidentimiz özü bilir nəyi, nə gör etmək lazımdır və biz ancaq cənab prezidentin ətrafında sıx birləşməliyik və bu birlik görüyüb saxlamaliyik. Təşəkkür edirəm Naqib müəllim, çox sağ olun ki, studiyamıza gəldiniz və suallarımıza cavablandırdınız. Mən sizə təşəkkür edirəm, çox sağ olun. Biz iyunun 15-də imzalanan tarixi Şuşa bəyannaməsinin əhəmiyyətindən danışdıq. Qonağımız isə millət vəkili Naqib Həmzəyev idi.